Almazra. Harada nədir bilmirəm, ilk dəfə də eşidirəm. Triginta Septim kanalına baxırsınız, mən Septim və təxmin edin hansı seriyadır. Bəli, ənənəvi olaraq hər seriyaya başlayanda verdiyim sual. Qızıl Qartal bu kölgə bir yerdəyik. Vaxt itirir boşuna. Başa çıxdım Graves, gözləyin. Leswell, təsdiq var. Qoruyucu 1, Bravo 07 yerindəsiz. Yoldayıq. Ghost'dir və yəqin ki təxmin elədiniz ki Call of Duty Modern Warfare 2, yəni təzə çıxan. Deməli, oyun seriyasının sponsoru, bəli, bu seriyanın da sponsoru Kral Games. Kral Games artıq PlayStation oyunları oynamaq üçün disk almağa ehtiyac yoxdur. Bəli, yazırsınız Kral Games'a, oyununuzu alırsınız, rahat bir şəkildə hər bir istənilən bir üsulla ödənişinizi eləyirsiniz, hətta yəni göyərçinlə belə pul göndərə bilərsiniz, onlarda o da var və rahat oyununuzu oynayırsınız. Kral Games. Get to. Bizə burada vertolyot var. Deməli uşaqlar, son 12 ildə 12 mi gedir? Neçə il gedir? 12 götürək. Son 12 ildə ilk dəfədir ki shooter-ı PlayStation-da oynayıram. Bəli, bilmirəm nə olacaq axırı. Yəni fikirləşin ki, mən onsuz da noobam shooter-larda, bir də fikirləşin ki PlayStation-da shooter. Tak, gözlə. Üç bıçaq nədir bilmirəm. Bu da bir hoppanmaq, nə qəşəng. Çöməlmək, hoppanmaq. Aha, bu snarjeniya. Ox. Turbin. Aa, qəşəng. Turbindir ki. Turbin nə arır? Nə üçündür? Gülləri necə dəyişirik? Aha, kvadratla. Prinsipi belə baxanda hər şey məlumdur. Getdik. Gedək görək. Bu oyunu sizin üçün çəkmək üçün çox gözləyirdim. God of War'ın bitməyini gözləyirdim əslində. Aha, Ghost baxıram. Nə görsən deyir? Maşın görürəm. Bu nədir? Bir dənə amıq görürəm. Bir dənə zirehli maşın görürəm. Aha, oha, bu nə dala? Hamısı Rusiyanın deyir. Rusların ki nə gəzir? Ruslar qarban ilə necə əlaqə qurublar? Onlar İranlılara silah satır. Gölgə bir eşitsən. Hə, iki dovşanı bir güllə ilə. Qarban, başlamamışdan əvvəl bilməliyik ki, qarban orada da ya yox. Generalı deyir, təyin elə, şey eləyə bildiyin, tapa bildiyin. Qarban generalını yəqin burdadır. Aha, bir nəfəri deyir, axıranı aparır. Ruslar ona sevinir. Heç bir də sevinməyəcəklər deyir. Bu dənə qarbani budur. Hə? Prosta baxmalıyam. Ha, R3. General Qurbanini gördüm. Hə, Qurbani, ala, General Qurbani, dənə Qurbani, Qurbani düşmüşəm. Davay, Ghost, çox yaxınsan hədəfə, bəlkə sənə dəyə bilər, ha, bax. Bildim, nəzər alaram. Buraxın. Ohohoho, deməli Call of Duty-də ən sevdiyim personaj Ghost idi o vaxtı. Öləndə çox pis olmuşdum. Və yəqin ki, bəziləriniz bilmir, amma Modern Warfare 2 orijinal Modern Warfare-in hadisələrinə şaxələnmədir. Yəni alternativ hadisə söhbətidir də, vəbşəm, alternativ hadisələrdir bu. Yəni, bu dünyada, belə deyim, bu zamanda, bu oyun seriyasında Ghost ölməyib. Oo, Forsage, qəşək. General Qurbani, mən gəldim. So, qəşək. Ghost, ay sənin deyir ananı. Hədəf məhv edildi. Yaşım, Modern Warfare 2. O qədəm həyəcanlıyam ki, bu oyunu hətta düzgün danışa bilmirəm, ingilis dilində oxuya bilmirəm. Bir neçə ay sonra. Mən Ghost'ın çoxdan oynamaq istəyirdim. Bu Shepard amıqı da bizə xəyanət edən General Shepard'dır. Düzdür? You would be the first to know, sir. Damn right I would. Muharibə, başa düşmədim. Nə muharibəsi ola? We have a hit on Gabrani's second in command.
A, qurbaninin əvəz edicisi Johnny Chins, Hasan Ziyani, Erküts nəblinin özü. İndi İran onun sektorudur. Teröristlərə təmin eləyir. Pul, əşyalar. O təhlükəlidir. Qurbaninin ölümü bəhanə verdi. Onlar isə planlaşdırır. Onu İranda götürə bilməri yaxı. O İranda deyil, brat. Brat nədir, əfəndim? Almazrada qaynar nöqtədədir. Nə etib azıb orada? Bir səbəb, bir yolu var öyrənməyin. Onu da gedək götürək. Nə vaxt? Elə bax indi. Kimi göndəririk? Beş dəqiqə çıxırıq, Ghostair başa düşdüm. Suitlər, marpeqlər, marpeq nədə hansıdır bilmirəm, o üçün bir qız yazmış. Aha. Mən bir siz nə görürəm indi məndə burada? Məndə burada səs yazan deyir ki, bunlar səsi çox pis dizayn ediblər, çünki qırmızı xəttə gedir səs. Biraz aşağı salım. Surveillance indicates soldiers guarding three structures. Major Hasan. Aha, 3 dənə yer var. Onlardan biri Mayor Hasan'dır. Orada Ghost və Soap hədəfi idarə edirlər, o şəhəri aparırlar. 2 qrup ayrı-ayrı yerlərdə də düşəcək. Bravo komandası 1-2, Alfa isə 3-cü bina. Vəbşəm gördünüz öldürün. Johnny Sins'i görsəz başı xüsusi ilə öldürün. Zarafat edirəm, deyir ki, sorğu-suala tutun. Baxın, Həsən çox vacib adamdır. Onu hər bir bəhanəyə, hər bir qiymətə qoruyacaqlar. Can bahasına belə. Bravo, çıxışa Alfa, birazdan sonra çıxacaq. Ortada görüşürük. Baxın, Qasan bizə canlı lazımdır. Amma nəsə olsa öldürə bilərsiniz onu. Oho, Ghost çox cooldur, uşaqlar. Ghost cooldur deyənlər, like atsın video, R yazsın, yazsın Ghost cooldur. Oy. Öldürmək ya da ki şeyləmək. Öldürməmək. Oh, gecə görünüşü lampışka şey açıqsı. Çox zor da, çox zor. Mən düzdür dediyim kimi də konsollarda shooter oynamamışam son 10 ildə. Ya yani ilk dəfə də əlimə alıram belə shooter-ı, belə nə bilim. Hətta belə şey də var. Aha. Oy. Baxmaq istəyirəm gecə. Bu nədir? İkinci raket. Dəydi bax. Ay da ananı. Gedirik. L3. Ay yox. Dən biz Ghost-uq. Bilmədim. Alfa. Vəziyyət nə yerdədir Ghost soruşur bizdən. Ya biz soruşuruq. Alfa, nə tərsiz? Bravo, Alfa. Aha, yaralılar var deyir. Aa, yox! Ay, mən haradan bilim raket bomba verəcək. Aa, bu 2-3-də göstərir L1 edir. Aa, başa çıxdım. Hədəflərə bax deyir. Aha, təmizdin deyir oraları. Aha. Hansı binaları, qabaqdakı binanı. Gedək də gedək. Gedək görə neçə saniyə sonra ölürük. Dava evə tərəf gedirik. Oy. Konsolda shooter, bilmirəm nə tər eləyəcəm. Fikirləşin, internet klublarda belə oynamamışam konsolda shooter. Onu söndür, gözümüz çıxmasın. Salam mələki, yox bizimki de RPK. Kastop, bu nədir? Aa. Bir dənə silah götürə bilirəm eyni anda. Bax, o pisdir, bax. Aha, Hasan yoxdur deyir buralarda. Gülləliyin, aha. Bu bizimki idi, yox, bizimki deyildi. Dən, haradan gül atırlar? Aha, gördüm, amıq gözdə. Bu bir. O, pisdir öyle, adam öldürə bildim. 12. Gözdə bu 3. Başqa artıran var. Bu 4. Bu 5.
Move on building 2. Get through. Всё. Yo, oh, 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 raketi gördünüz. Davay deyir, təcili binanı almalıyıq. Ne üçün ki orada görmüşsünüz raket atırlar. Oha, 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 RPG ilə vururlar. Amıqın qolunu görürüm burada, babeli eləmək istedim. Getdi. Nəsə hələ azad danışır, nə danışsan gözü görüm. Bu iş işləmədi. Nə pis oldu ya. Sop ikinci bina getdik. Buranı sizden yaxşı girək. Amıq. Dəli elədin məni. Hələ bunu otun azada bax. Kək 30'a deyilir burada. Nə oldu? Mən sopam. Ayda, ghost deyilmişəm. Gelib. Salam. Aa, yox, bizimkidir. Salam mələkü. Hədəf nədir? Təmizləmək. Bu binanın bu tərəfinə. Aa, buna drabaşlar zat da var. Salam mələkü. Oh, ghost! Salam, mən deyilə biləm ghost mənim. Mən deyilə, mən sopam. Getdik. Çıxdıq yuxarı, davay. Davay deyir, raketi bırax, mən vuracam. Əxi, hamısını öldür deyir, girin. Kim girdisə. Bo, bo, olmaz belə. Bo, olmaz axı bizimkini vurdular. Salam, yaxşısan burad. Ha, deyirsən get. Salam. Bo, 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 bo. Bo. Gözüm ya qız ağardı. Ha, başa düşdüm. Kim var orada? Qasan, qasanın səsi çıxır. Biz heçsaq pes eləməyəcəyik zat. Salam mələki. Bo! Bo! Sağ çıvamıq. Ha, qasan deyir onlar üçün qəhrəmandır. Onlara yeni qəhrəman lazımdır. Ala deyən lazım olacaq. Buna bax. Bu da bunun arvadıdır. Burada arvad, ay, lompa ki, tuvaletdə bax, nə qəşəy. Gözləyin. Ay, ya uzanma tuvaletin içinə. Prosta otur. Bəli. Niyə də yox? Tuvaletin vaxtı yoxdur. Getdi yaxşı, mırtlaşmayaq çox. Dəq, gözü buna bax, burada qəşəy silah var. Rap. M16. Kobidən baxım görüm. Güllələrim azdır, ona görə istəyirəm. M16 ilə götür görüm. Nəysə, güllə olana qədər bunu götürək hələ ki. Onca gülləm qalıb, hə, lazım deyil. Maktaviş zat kimdir gözdə? Rapper'ın şeyi yoxdur. Priseli yoxdur. Haa, deyir, yaxşısan, deyir, zirek qorudu. Alfan vurdular, deyir, Kastov 762. Kastov şeydir, Kalaşnikov. Kalaşa burada Kastov deyirlər, deyəsən. Bu nədir burada? Rapper. Harada danışır sizə siz? RPK. Burada Pakov qalanıb. Hə, bunlar aşağıdırlar ki, burada hamısı. Mənəm bir dənə lom kimi yuxarıda binada qalan. Ghost əmi, hara gedirik? Alfa 02, Bravo 07. İkinci binada tamamdır, dava getdik. Ali Qatala üzrə bizi gözləyir. Ali Qatala nədə ala? Gözlə, qəşək silah var burada. Gözlə, gözlə, gözlə. Oha, M4. Aha. Ekspedit nədir? Hansın gülləsi daha çoxdur, onu götürün. Mahiyyət eyni şeydir. Aha. Mina zat. Bizə nə qoymuşsunuz burada? Nəsə görürsünüz deyir. Mən görmürəm. Gedək. Aa, bir yerdə qorumalıyıq buranı. Ha, başa düşdüm. Ayda. Burada güllə var imiş ki. Bəlkə gedim silaha götürüm. Deyir, nə qədəmdilər orada? Ayda, gəldilər jeyləmə. Nəsə, yox. M4-ü götürək. M4 daha cool silah olardı, hə?
Hardadılar bunlar? Gözə görüm. Bu iş görünmür ki bunlar. Bu bir. Dayan, ha, dayan, pritselleyeceğim. Gözə, gözə. Pritselleyeceğim deyə gözdə. Bu. Bu. Kulağım dibindən uçdu. Bu belə. Yaxın gəlirlər. Daha gəlməmiş. Silahla paltarlar zadı yaxşı deyə bunun amına bax gecə görünür. Öləm axı, öləm axı olmaz elə. De ilk 10 dəqiqədə ölməyək də. Ağzımın içində biri var imiş ona görə öləm bayaqdan. Va, amxa bax, gəldi ara gizləndi. Kim var burada? Təmizdir mi? İndilik hə. Həmən oradakı ağaclıqlara fikir verir. Yenə gəlirlər ha deyir. 7-6 hava təyyarəsini çağır zırt-pırt belə bir şey ya yaxşı. Gözləyin biz hələ bitirməmişik deyir. Bitirməmişik. 3 dəqiqə deyir 3 dəqiqə çatırıq. Başa düşdüm. Nəysə deyir hava şeyini gözləyirik. Ha deyir duman gəldi. Ha tüstü bombalarını döşüyüblər bax. Hədəfləri görmürəm, mən də görmürəm. Gəlirlər, oha, oha. Aha. Oy, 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 oy. Yox, yox, qaçamıq. O, belə çox tez-tez şey eləməyin, bəs siz. Aaa, burada aim assist var. İndi hiss elədim bunu. Burada aim assist var imiş ki. Konsollarda deməli belə söhbət də var imiş. Zarafat edin, bilirəm var. Sadəcə necə işlədiyini, indiyə nə qədər konsol işlətmədiyim üçün. Və konsola qarşı olduğum üçün indiyə nə qədər. Krabı nədir? Kastor. Yo, yo, bu yaxşı deyil. M4 yaxşıdır. 45 günlər yaxşı. Nəysə, gəldik. Çıx, qoy, çıxımdan amıq. Aha. Burada minalar var. A, yox, bundan belə eləmişsən. Bu bir. Gəlin bir dənə minalar döşəyə işdir. Birdən gələrlər. Bo, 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 bo. Eləmə, eləmə, amıx eləmə. Haradadırlar ki, dən. O, yaxşı ki minalar döşədim. Ha, ay, masist budur, bax. Gözlə, belə yoxdur, baba. Ha, bu ay, masist. Qəşəy, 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 təyyarə ilə vurdular. Vertolyot, təyyarə nədir? Siz o gözəl səsə baxın, elə bil mikserdir, elə bil blenderdir. Oha, qəşəy. Kilo 0-1, davay, belə zor, vurduz deyir, nəysə. Təmizdir mi, ümid eləyirəm elədir. Getduq, təmizdir. Kilo 0-1 tərpəniş yoxdur. Kömək üçün təşəkkürlər. Eşdi sizi 7-6 kilo 0-1 növbəti əmrlər gözləyirəm. 7-6 hərbi həkimləri çağır. Davaya deyə toparlanın. Həsən hələ tutmamışıq. Davaya getdi yamıxı gözləməyə axtarmağa. Alfa bizlə gedəsən. Yaxşı leytenant getdik. Bu nədir? Allah, niyə başım belə sirkələnir? Ha, başa düşdüm. Ətrafa bomba yağdırırlar axı ona görə. Bu belə normaldır qaçan vaxtı belə görünməyi. Belə sıçramağı. Oha, oha, oha. Bu niyə belə eləyir?
Nəsə ağır bir şey götürmüşəm. Mən niyə belə titrirəm qaçan vaxtda? Ha, indi düzəldi. Bu nədə nə idi ki görən? Bəlkə orada bəlkə orada yollar oy. Yollar düz deyildi. Snop, snayperi götür və vur. Snayper anı. Ayda birini öldürüblər ha, bizimkin birini öldürüblər. 7-5 yaralıdır. Onlar bizi nətər görürlər? Dayan, hardadır bu ölü? Bu meydi hanı hə? 3 metr bu tərəfdən, gözlə. Oh, EBR-14, bayaqçı snayperdən, qəşək. Qəşək. İndi bu amıxı gör nətər öldürəcəm. Bax. Bax. Bu bir. Vso, qutardı. Biz də nə silah götürə bilirik, mənə o maraqlıdır. Daha çox snayperi var deyir, kırşada, onları da götür, hiss elədim. Bir dənə nəfəs alaq, bu bir. Başqa artıran var mı, hə? Bu mən, oy, hardan? Maktaviş tərpən deyir, sob Maktaviş. Söhbətə bax. Bir toskada dayananda bilirlər hardan vurursan. Qəşə söhbət. Heyvan kimi deyir dalaşırlar. Hasan buradadırsa amıq hardadır deyir. Göstərəcəm hardadır. Ba. Bo, qanıma bələndim hə. Bunlar vəhşi kimi qıcırışır. Belə şey mi olar? Davay, gülləni dəyiş görüm. Gözlə. Burada, bu da belə. Nə oldu ala? Ayda, ota bax, amıq ot. Heç mən eşin eləmədim, gözlər qırışırlar. Vertolyot sağ olsun. Şu, özləri ölürlər. Düzdür, mənə demişdilər ki, snayper qoruması elə. Prost, bir poxta yenmədin. İndi də deyir, onlara yaxın. Gedək. Şükür ki, deyir, aviasiya var, hə. Hədəf çatdı. Sonra, söhbət nədir, orada kimsə aynadan əl eləyir bizə. Sop, dava getdim. Hasanı tapaq, ölü ya da diri. Yaxş, ok. Han Həsən. RPK. Dən. Götür bunu. 7-1 giririk. Mən də snayperlə, hə? Oy. Şo? Fokuslarınız qutardı. Elə bu. Hardan? Hiss elədim. Öl amıq. Nəysə, bu da öldü. Allah, mən də elə bildim paltar yuan səsidir. Bu, sən demə gülləliyirmiş mən burdan. Həsən yoxdur deyir. Aha. Hədəb tapmadı. Həsən tapmadıq. Laxman sub nədə la? Belə silah adı var, laxman sub. Bu arada fikir verin, yəni neçə milyona sahib bu oyun studiyası Activision bu boyda. Digər ki sən real silah adlarının lisenziyasını ala bilməyəsən. Yəni fikir verdisə real silah adları heç biri yoxdur burada, yəni. Laxman sub nədir? Laxman sub nədir? Birinci dəfə deyişdirəm. RPK-nı yaxşı başa düşdüm, bəs kalaş. Aha, üçüncü zdanyanı deyir şeylə, təmizdə. Təmizdə mənə təmizləyim də hardadır, bura? Salam mülük. Bu kimdir? Bu kimdir ala, bunun baxışınıza da bax. Bış! Köp olun sehirbazı, yox oldu. Bu. Bu. Bu.
Məni öldürdülər hala ilk yarım saatda. Qəşək. Qəşək, qəşək, qəşək. Oy, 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 arxamı kimsə masaj edir buradan da. Mən silahımı dəyişməyə yaxşısı. Bir dənə silah verin mənə, RP qadın zatdan. Yo, tapanca neyinirəm? Bunu götür. Da sniper lazım olmayacaq onsuz da. Getdik. Da ümid edirəm lazım olmayacaq. Lazım olsa yəqin ölər kimsə bizə verər. Minus bir. Buna bax, bamıx öldürdü məni bayaq. Buna bax, buna bax, buna bax. Əlinə bomba alıb özünü partladasıymış buna. Aha, bura bağlıdır deyir. Belə eləyib aça bilmərəm. Yaxşı, yaxşı, yaxşı. Ok. Belə söhbət də var, yaxşı. Qapı bağlandı, çördə qaldım, gözə çərdə qaldım. Getdik belə. Kastov 762. Kalaşa Kastov deyirlər bunlar. Hal 6, əla. Aha, Həsən orada qəribə qarşı danışır, qəşəçiniz. Biz heç vaxt pes eləməyəcəyik, General Qurbanizad. Ə, məni öldürdüm J-yə. Amıq. Niyə canlanırsan ki? Ha ha. Qasan hər yerdədir, amma burada deyil. Sağ çivə görüm General Qurbaniya, General Qurbani, Qurban yesin səni, gözə görək. Ara gedirik burdan. Salam. Salam. Bu da getdi. Deyir, hər yerdədir bu amıqlar. Hər yerdə. Yəni də onların bazasına girmişik. Bəlkə ona görə hər yerdədirlər. Aha, Kastov. Oh! Bu nə də? Bu niyə belə cooldu? Bu niyə belə cooldu? Burada nədir belə? Fərqli-fərqli silahlar istəyirəm, göstərəm sizə də. Maraqlı olsun deyə. Bu nədir? RPK yaxşı. Ara gedirik. İkinci mərtəbəni təmizdə. Təmizlədim, nana qaldı bir dənə maçalka ilə buraları silmək, su. Həbik bura. Salam mələk. Hazır. Hardan, hardan? Buyk, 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 buyk. Krosun antenanın yanında gizlənib. Ətraflara bax, deyir, sop. Baxmağına baxım, Görə burada nə tapa bilərik. Ancaq silah, ancaq silah. Hə, burada sənəd sad var, ha. Telefon. Bax, Həsənin forması. O deməli buradaydı. Biz onu bıraxdıq arada. Oha, necə realistikdir də. Necə realistikdir. Getdi, sop, getdi, sop. Hala sop. Bravo, çördə görüşürük. Yenidən qruplaş. Həsən gedibdir, bəs... Onlar buranı niyə qoruyurdular? Çox yaxşı sualdır. Bəlkə Həsən zətləş getməyib də arada qalıb gizləni vardasa. Padvalda zatda. Hə, nə var burada? Sklad. Açıqdır qapı. İçəridə nəsə səsküy var. Bax, Həsən içindədir, bax. Hə, bir aşağı çıxdım, təmizləyirik. Həsən orada içəridədir, bax, deyim sağa. Oo! Bo, bo, kontakt. Okey. Oh, mən eləmədim. Ay, bunların, ay, marxistinə pox. Aa, bu zirehlidir. Zirehli amıqıymış o. Bu deməli zirehli amıqıymış. Birinci zirehli. Juggernaut deyək də ona. Juggernaut deyək keçək. Aha, aha. Aha, bax, bax. Amıq. Laxman su, blə.
Ha buna. Gör məndə nə var. Al, nuş olsun. Ala özümə gəldi. Ala get. Sən can denən ki içəri düşdü. Qaşaq. Bir dənə də bura. Ağzımın içinə nə gəldi niyə? Ay ya öl sağsan elə ha. Gözlə. Bunun zirehi var. Gördünüz zireh işarəsi gəlir. Aha. Bu nə granatıdır? Qaşaq işıq. Burası mən niyə? Aha. Vso, qutardı. Gəl bura, laxman su bilə. Mahnı oxuyan paltar yandı. Təmizdir mi? Hə, sizin lid... Hə, nəsə şey, videosu oxuyur arxa fonda. Keçənlə zada bax, John Sinsin getdi, deyən. Burada deməli nə deyir? Skladı bax, deyir, skladı. Baxmağına baxaq da çıxıb görüm, hoppun görüm. Həsən çərdədir, bax, baba, baba, gizlənib amıq. Bax, mən sadə deyirəm, gizlənib. Bu nədir amıq? Bu içinə pox, bu nədir? Burada yazılıb da. Roy içinə amıq, balistik raketlər. 100 milə qədər vurur ən azı. İranda nə gəzir, bu pox? 7-6 Leswell-la mənə əlaqə qur deyir mənə. Bravo 7-6 Charlie, qoruyucu 1. Qoruyucu 1 cavab hədəf şeydə. Laswell bu Ghost-dur, burada nəsə var? Deyin ki, qasanı tapdıq. Ghost, bir buna bax. Amerika bayrağı. Desən öl, Ghost, qasan sizdə yox. Amma burada silah skladı var. Qasanın raketləri var idi. Onlar Amerikadandır. 07, bu qızıl qartaldır. Da, təkrar eləyin, nə gördünüz? Təkrar eləyəm. Qasanda Amerikanlı şey, raketlər var, Amerikalı. Vso, çıxın çölə hamınız. Başa düşmədim, nəsə... Davay, rədd olun hamınız. Nəsə ciddi söhbət var burada. Hamını qovdu, bir dənə bundan başqa. Şıxı şey də bağladı, şüşələri. İran Amerikan raketlərini əldə eləyib. Amerikan raketləri Al-Qaidədədir. Xəsən hamıya bizim balistik raketləri ödəyir, götürür və bizim də xəbərimiz yoxdur. İran bunu şey eləyir, imtina eləyir ondan. İmtina eləmir də, yəni... İddialar rədd eləyir, deyir. Ola bilər ki, Qasan kontrabandalçılarla işləyir. Onda deməli, tapmaq lazımdır ki, kimlə. Vaxtım, 2 saat komanda, vaxt verin, komandamı tapacaq. Yox, raketlər məhv edin. Amma general, burada ola bilər vacib məlumatlar var. Bu, yəqin ki, kəşfiyyat səhvidir, Leswell-ə. Səhərə qədər 500 sənə deyir, döyüşçü gələcək ora, düşman. Daşda partladın oraları. Aha. Amsterdam. Nə Amsterdam? Amsterdamın nə dəxilisi var orada? Kontrabanda mərkəzidir. Port kanallar, İranın orada dostları var. Bizim də həmçinin. Kim? Kapitan. Desən öl! Bu bilsiniz hansı Kapitan Price? Qəşək, bugünün qəşək ilk xəbəri. Mən bundan başlayacağım başım bu işlə, məşğul olacağım. Kate Leswell yenidən iş başında. Bu daha güvənlidir. Səhv eləmək olmaz. Tamamilə razıyam. Kate. Mən istəyirəm Hasanı qəşəksəniz hədiyə qutusunda gətirəsiz mənə onun tötəşini. Ciddi məşğul ol bundan. Əlbəttə, əfəndim, sir, nə bilim. Deməli, raketləri deyir məhv eləyin, özünüz oradan rədd olun. Amsterdam. Price. Bir saatdan az, haradasınız? Kanallarda, mostun altında. Gəmiyə baxırıq. Raketlə olan konteynerdir. Yo, bu deyil. Ümid edirik ki, o bizi hədəfə çatdıracaq. Əlaqə qurarıq, deyir. Qaz. Hazırsan? Davay, deyir. Qaz da buradadır, hə, qəşək. Davay, onun arxası cavab edin.
Oy, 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 səs necə yüksəkdir, səs necə yüksəkdir, bunu niyə belə eləyə bilər? Qulağım cırıldı. Makruha, Amsterdam, 29... Makruha nə deməkdir ki, hala, rütbət, nəmişdik? Kaptan Price. Lezvo, biz buradayıq. Nə var orada sizdə? Rütbət. Al Katala barjanı doldurur. Öyrənin kimlə işləyirlər onlar? Yaxşı. Assassinlərlə işləyirlər. Axrana var deyir perimetrdə. Al Katalanın deyir reklamı nədir lan qoruyucular. Deyir aradan qaldırın onları. Davay iş iş başına. Böyle şey, mən perimetri eləyirəm, sən də portu təmizləyirsən, amma sakitcə. Barcada görüşərik. Stealth missiyası da, yaxşı. Sizin arxanızda gəldim. Və biz qasıq, hə? Qəşək, şokolatı bizə verdilər. Şokolatı bizə verdilər, mən isə sizlə burada sağollaşıram. Əlbəttə ki, birinci bölüm test bölümdür, ona görə kiçikdir. Siz isə videodakı rəylərinizə və like-larınıza əsasən də doğrusu sizin müəyyən eləyəcək ki, bu seriyanı davam edirik ya yox. 99% əminəm ki, davam eləyəcək, prosta yenə də sizin like-larınız, rəyləriniz lazımdır. Sağ olun, növbəti videolarda görüşənədək.